Antaliyada yaşayan özəl mühasisə şirkət əməkdaşları Cəmil Şahin və Halluk Arva 4 il öncə internetdə elektronika tullantılarından qızıl, gümüş, latin kimi qiymətli metalların əldə olunması ilə bağlı video istəyiblər. O gündən bu günə dostlar məsələni ciddi şəkildə araşdıraraq bu yolla əlavə qazanc əldə etməyə başlayıblar. Bunun üçün mühasisətçilər müxtəlif kimyəvi proseslərdən və emal üsullarından istifadə edirlər. Hər kəs evində gündə 1 qram qızıl əldə edə bilər. Avropalı bunu edə bilirsə, biz niyə etməyik? Vedik də bacardıq. Qızılı ərinti halında kartofun içinə töküb, soyuduqdan sonra çıxardıq. Çünki qızıl kartofaya yapışmır, deyə halluq bildirib. Cəmi isə qızılı əsasən kompüter və noutbukların yaddaş kartlarından əldə etdiklərini qeyd edib. Tanınmış müğənnidir Rahidə Baxışovadan xəbər var. Rahidə Instagram hesabında yeni fotolarını paylaşıb. O fotoda görünüşü ilə diqqət çəkib. Müğənninin paylaşımı izləyicilər tərəfindən bəyənilib. Fotolara çoxsaylı təriflər gəlib.